kitabxanamızda açıq havada yay məktəbi təşkil etmişik. Bugün yay məktəbini dahi şairimiz Nizami Gəncəviyə həsr etmişik. Yay məktəbinə əlbəttə ki, məktəblilər cəlb olunub. Məktəblilər şairin həyat və yaradıcılığı haqqında bir-birlərinə suallarla müraciət edəcəklər. Səyit, bilirsən Nizami Gəncəvi neçənci ildə anadan olub? Nizami Gəncəvi 1141-ci ildə Azərbaycanın qədim şəhəri olan Gəncə şəhərində sənətkar ailəsində anadan olmuşdur. Səyidə, xəmsə nə deməkdir və xəmsəyə neçə əsər daxildir? Xəmsə beşlik deməkdir, xəmsəyə beş əsər daxildir. Sırlar xəzinəsi, Xosrov və Şirin, Leyli və Məcnun, 7 gözəl İskəndərnamə. Məktəblilər şairin fonddan seçdikləri kitablarından sevdikləri şeirlərini bugün yay məktəbində səsləndirəcəklər. Uşmağın gözəlliyi. Sözündə su kimi lətafəti var. Hər sözü az demək daha xoş olar. Bir inci saflığı varsa da suda, artıq içləndə dərd verir suda. İnci tək sözlər seç, az danış, az deyin. Qoy az sözlərinlə dünya bəzəlsin. Az sözün inci tək mənasız olmaz. Çox sözün kərpiç tək qiyməti olmaz. Əsli təmiz olan saf mirvarilər suya və torpağa minbəzək vurar. Mədənlə dolsa da hər bir xədinə, hər kiçik zərrəsi dərmandır yenə. Bədənin tərifi. Bədən hər gözəldir, necə qəşəngdir. Yazı da, qışı da, güldür, çiçəkdir. İyul da dağlara lalələr səpər. Qışını, baharın nəsimi öpər. O yaşıl meşəsi cənnətə bənzər. Şənə təklərinə bağlamış çöpsər. Söyüdlü çöllərə vermişdir zinlər. Ağbağı elə bil həqiqi cənnət. Qırqobul yuvası, hər səhv ağacı oxuyu, kəkliyi ötür turacı. Məktəblilər şairin fonddan seçdikləri kitablarından sevdikləri şeirlərini bugün yay məktəbində səsləndirəcəklər. Yay, günəş öz evində tutunca qərar, istidən kebaba döndü aslanlar. Yerdən isti buxar qalxdığı zaman, çirki rütübəti sildi havadan. Otlar toxumunu saçdı hər yerə, ölüm tozu tökdü laləliklərə. Dağlarda, çöllərdə buxar qaynaşdı, bağlardan meyvələr qənd şəkər saçdı, bülbüllər bağlara eylədi səfər. Yaz, otlar yamyaşıldır, güllər al-əlvan, çiçəklər açıldı, güllər boyatdı, düzlər maralın səsi oyatdı, quru tikanlardan çıxdı tər güllər, qarşıda bənövşə, müşkürə əmbər, əmbər almaq üçün yuxulu nərgiz, başını qaldırdı yerdən çarəsiz, səfalı bir gündə bahar çağında.